Əziz Azərbaycan xalqı, dəyərli Türkiyə vətəndaşları, sevimli mübariz sevər Azərbaycanlılar, Azərbaycanımızın fəxri edəsi övladları çoxdur. Bu yaxınlarda Azərbaycanımızın fəxri olan mübariz Mənsumovun qardaş Türkiyədə həbs olunması bir Azərbaycanlı olaraq bizi də çox kədərləndirdi. O mübariz ki, dünyanın dəniz səmasında daim Azərbaycanın və Türkiyənin bayraqlarını dalğalandırıb, ehtiyacı olanların səsinə səs verib, yüzlərlə xəstələrin müalicə xərclərini qarşılayıb, Türkiyədə Azərbaycanlı tələbələrin yüksək təhsilə sahib olmaları üçün onlara dəstək olub, mənzilə ehtiyacı olanlara mənzil bağışlayıb və bütün dünyada Azərbaycanın təəssübünü çəkib. Belə bir şəxsiyyətin hansısa terror qruplaşması ilə əlaqədə olmasına biz də inanmırıq və bir Azərbaycanlı olaraq belə bir halın mövcud olmasını ağlımıza belə gətirmirik. Qardaş Türkiyənin hüquq sisteminin ədalətinə güvənirik. Onu da qəbul edirik ki, haradasa şübhə doğuran hallara aydınlıq gətirilməsi yalnız aparılan obyektiv istintaq araşdırılması nəticəsində üzə çıxarıla bilər. Bir Azərbaycanlı olaraq nə qədər bunu qəbul etməsək də, Mübariz bəyin həbs olunması ilə razılaşmasaq da, irəli sürülən ittihamların Mübariz Mənsumovla heç bir əlaqəsinin olmamasını dilə gətirsək də, yenə də qardaş Türkiyə dövlətinin qanunlarına öz ölkəmizin qanunları qədər hörmətlə yanaşmaq borcumuzdur. Yaranan vəziyyətdən sui istifadə edənlər də çoxdur. Əsasən də ölkə xaricində olanlar bu vəziyyətdən yararlanmağa cəhd göstərirlər. Sosial şəbəkədə xoşa gəlməz şüarlarla statuslar paylaşanlar kifayət qədərdir. Unutmayaq ki, biz hüquqi dövlətdə yaşayırıq və Azərbaycanlıyıq. Atdığımız hər bir addım, səsləndirdiyimiz hər bir fikir, paylaşdığımız hər bir status bizdən daha da diqqətli və məsuliyyətli olmağı tələb edir. Mübariz Mənsumova dəstək şüarları iki qardaş ölkənin münasibətlərinin əksinə xidmət etməməlidir. Azərbaycan, Türkiyə qardaş ölkələrdir. Gəlin birlikdə səbrlə qardaş Türkiyə dövlətinin rəsmi münasibətini və aparılan istintaqın nəticəsini gözləyək. Şüarımız yalnız Mübariz Mənsumova dəstək şüarları olmalıdır. Başqa heç bir xoşa gəlməz şüarlar səsləndirməyə haqqımız yoxdur. Bundan sonra yayımlanacaq kadrlarımız yalnız Mübariz Mənsumova dəstək xarakterlidir. Onun hər iki ölkə üçün xidmətlərini nümayiş etdirmək bizim ona sivil dəstəyimizi nümayiş etdirməkdir. Ümid TV Azərbaycan kanalı hər birimizi səbirli və təmkinli olmağa çağırır.